Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Ərgünəş nəşriyyatının direktoru, yazısı, publisist və naşir Oqtay Əliyev, Oqtay Ərgünəş vəfat edib. Oxu24.com xəbər verir ki, o 78 yaşında xəstəlikdən dünyasını dəyişib. Qeyd edək ki, Oqtay Bəndalıoğlu Əliyev 1946-cı ildə Füzuli rayonunun 2-ci Mahmudlu kəndində anadan olub. O, pedagoji institutda və tibb texnikumunda təhsil alıb. 1973-cü ildə isə Bakı Dövlət Universitetinin jurnalistika fakültəsini bitirib. 1966-cı ildə Sosialist Sumqayıtı Şəhər qəzetində jurnalistlik fəaliyyətinə başlayan Oqtay Əliyev üç il sonra Araz qəzetində işə başlayıb və qısa müddət sonra redaktorun müavini olub. 1985-ci ildə Mətbuat və İnformasiya Nazirliyi nəzdində Füzuli Rayonlararası Birləşmiş Mətbəələr Birliyinin baş direktoru vəzifəsində çalışıb. 1997-ci ildə isə yeni nəşrə başlayan Qayıdış qəzetinin redaktoru, Nigar və Vüqar və Nəşriyyat Poliqrafiya müəssisələrinin direktoru olub. Oqtay Əliyev Füzuli Şəhər Sovetinin və Füzuli Rayon Sovetinin deputatı. Füzuli Rayon Partiya Komitəsinin üzvü seçilib. Əliyev Azərbaycan Yazıçılar və Jurnalistlər Birliklərinin üzvüdür.